Allah gözəl işi alqışlayandır. Qayıt insanoğlu, düz yola qayıt. Allah günahları bağışlayandır. Qayıt insanoğlu, düz yola qayıt. Zülmün qamçısını götürmə ələ, hamıya xoşbaxlıq, saadət dilə. Nə qədər nəfəs var, gec deyil hələ. Qayıt insanoğlu, düz yola qayıt. İndi dünyamızın yaman günüdür. Ən çətin, ən ağır zaman günüdür. Şeytana dost olma, aman günüdür. Qayıt insanoğlu, düz yola qayıt. Vardır xeyr yolu, vardır şər yolu. Özünə yol seçmə, çalış hər yolu. Yolların gözəli Peyğəmbər yolu. Qayıt insanoğlu, düz yola qayıt. Çalış gözlərini, tutmasın yuxu. Bir dəfə verilir bu həyat axı. Namaz qıl, oruç tut, Quranı oxu. Qayıt insanoğlu, düz yola qayıt. Dilimizdə bir hə, bir də ki yox var. Şeytanlıq eyləmə, hesab var, haq var. Sabahı gözləmə, sabaha çox var. Qayıt insanoğlu, düz yola qayıt. Gileyli bəylərin yazdığı şeiri axtarın, örgənin, varsa bir xeyri. Kimdir bizə fənah Allahdan qeyri? Qayıt insanoğlu, düz yola qayıt. Alçalmaq, ucalmaq bir nərdivandır. Vaxt olur, yenənlər qalxır görürsən. Adam var, vuruşur ölmə qarşı. Adam var, milçəkdən qorxur görürsən. Hava təmiz olur küləkdən qabaq. Tikan baş qaldırır çiçəkdən qabaq. Müqəddəs süfrədə çörəkdən qabaq çox zaman araqla çaxır görürsən. Sözü çox çeynəmə, tez düşər daddan. İstilik gözləmə hər yanan oddan. Qorunmaq asandır yad oğlu yaddan. Adamı doğması yıxır görürsən. Təh yaşamaq dəhşət olur həmişə. Tamah başa töhmət olur həmişə. Qurda, quşa qismət olur həmişə. Sahibsiz qalanda naxır görürsən. Bilmirəm bu qanun nədir dünyada. Bəşər bir-birini didir dünyada. Hamı öz xeyrini güdür dünyada. Axan su səmtini axır görürsən. Çarəsi dözməkdir dərdin, əzabın. Bir özgə dərmanı var isə tapın. Üstü parıldayan bəzəklə qabın içini yermiş paxır görürsən. Gileyli, deyiblər qoy deyim bir də. Yoxsulluq adamı salar min dərdə. Dost düşmən yanında xeyirdə şərdə insanı ehtiyac yıxır görürsən. Çalış əməlinlə sözün bir olsun. Yalan sahibinə töhmət gətirər. Yüz əyrini bir düz kəsər, məsəldir. Doğruluq insana hörmət gətirər. Varsa tapıb göstər bircə nəfəri, havayı qazansın, qızılı, zəri, süfrəni bəzəsin alnının təri, xoş günü, sevinci, zəhmət gətirər. Bir gün özü düşdü, kim quyu qazdı? Sonda peşman oldu, kim yolun azdı? Vətənin qışı da çiçəkli yazdı, ürəyə dərdqəmi qürbət gətirər. Heç kəsi tapmasın qəza gileyli. Şükür et həm çoxa, aza gileyli. Yazanda yaxşı söz yaza gileyli. Yaxşı söz şairə şöhrət gətirər. Hamı bilir, ipək bezdən bahadır. Zər düşməz qiymətdən alanı varsa. Ata, ana qocalandan qorxmasın, əgər qayğısına qalanı varsa. Tikanda ətir yox, bağlama dəstə. Təbib naşı olsa, sağalmaz xəstə. Saz könül oxşayar toyda məclisdə, əgər düz köhrüyüb çalanı varsa. Aldığın rüşvətə hörmətdir demə. Halallıq insana hörmətdir demə. Hər yaşıl bahçıya cənnətdir demə, içində əqrəbi ilanı varsa. Yalancı nə baxsa xəcalət olar, ataların sözü həqiqət olar, o eldə obada bərəkət olar, oruç tutub namaz qılanı varsa. Bəxti Allah yazır, bəxtdən küsməyin. Ürək çörək itirənə, çörək kəsməyin,
gileyi bəylərə qulaq asmayın, sözündə bir kəlmə yalanı varsa. Sel gəlsa, bulanar çayların suyu. Saf su qulaqların gözündə olur. Canın üşüyəndə külə söykənmə, istilik ocağın közündə olur. Qorxağın əlində silah ne eləsin? Doymayan insandır, tamah ne eləsin? Ağır kəmal verib Allah ne eləsin? Hər günah insan özündə olur. Ataların sözünü söylə yerində, səlləli gövhəri axtar dərində, sədaqət dostları mində birində, demə əllisində yüzündə olur. Gileyli, gülçiçək yazda bilinər. Gözəlin qiyməti nazda bilinər. Aşığın qüdrəti sazda bilinər. Şair hünəri sözündə olur. Atalar dünyaya pəncərə deyib, hamı bircə dəfə baxıb gedəcək. Görüb bu dünyanın etibarını, əllərin yerləyib çıxıb gedəcək. Güvənmə çox taxta, taca dünyada. Ucalmaq çətindir, uca dünyada. Kimi ad alacaq qoca dünyada, kimi öz evini yıxıb gedəcək. Çox görüb atəşi, odu ömrümüz. 50 il, 60 il, budur ömrümüz. Qayadan süzülən sudur ömrümüz. Axıb damcı damcı çıxıb gedəcək. Əyilsən, Allahın önündə əyil. Ömür əmanətdir, bizimki deyil. Hamı bu dünyadan o dünyaya bil, əyninə kəfəni taxıb gedəcək. Həyata həsrətlə baxan gileyli, özünü yandırıb yaxan gileyli, əbədi səfərə çıxan gileyli, dünyanın əlini sıx gedəcək. Allah gözəlliyi qadına verir. Gözəllik kipriyə qaşa yazılır. Baharın bəxtinə gülçiçək düşüb, qar quran əzəldən qışa yazılır. Qiyməti bir vermə kül ilə közə, düşmən yaranmışdı əyrilər düzə, məhəbbət ürəyə, güc qüvvət dizə, savad ağı kəmal başa yazılır. Sahibi olmasa insan dilinin, fərqi olmaz ağıllı ilə dəlinin, sevən ürəklərdə Həzrət Əlinin adı Peyğəmbərlə qoşa yazılır. Çox şükür, canımız sağdır hələlik. Gəl savab, gəl takib günah edərik. Hərəmiz bir dəfə baxıb gedərik, dünya bizə bir tamaşa yazılır. Adam var, var yığıb, yemədi varın. Zülümlə bax saldı, dərmədi barın. Neçə evlər yıxan çox zülümkarın, bir gün adı söyüq daşa yazılır. Gileyli, düz sözü atalar deyir. Şərin şər yeri var, xeyrin xeyir. Yayılıb dillərə düşməyən şeir hədərə yazılır, boşa yazılır. Bülbül nəğmə deyər gülçiçək üçün. Bülbülün də ömrün çiçək qoruyur. Göz görür, qəlb sevir, dil sevdim deyir. Eşkə düşənləri ürək qoruyur. İtirmə hesabı, itirmə sayı. Allah özü bölür qisməti, payı. Göylərdə günəşi, ulduzu, ayı, milyon illərdəki fələk qoruyur. Ağılın başında var devlətindir. Səni dolandıran öz zəhmətindir. Fağrın, acizin işi çətindir. Özünü həmişə zirək qoruyur. Gileyli, uzaq ol sən qeyli qaldan. Kimdir xeyir tapan bir əyri yoldan? Allahın hükmü ilə həm sağdan, soldan gör bizi nə qədər mələk qoruyur. Yaxşı günü, yaman günü verən var. İnsanın bu işdə günahı yoxdur. Hər kəs ümidini üstə həyatdan onun gələcəyi sabahı yoxdur. Çoxları yetişdi şöhrətə, ada. Çoxunun arzusu tez getdi bada. Yazıq adamdır tək dünyada. Arxası, köməyi, pənahı yoxdur. Alın yazısı var, yadında saxla. Nə yalvar, nə kövəl, nə də ki ağla. Gireyli, ümidi Allaha bağla. Allahdan qüdrət ilahı yoxdur. Zirvəli dağları nə vecinədir? Təpələr həmişə qardan kasıbdır. Meyvəli ağaçlar qiymətdən düşməz. Söyüd ömrü boyu bardan kasıbdır. İnsan gərək haram tikə yeməsin.
özü tiksin, hər kəs evin, küməsin, kişi kimi yaşa, o el deməsin, frankəs qeyrətdən ardan kəsibdir. Gireyli, atalan söz deyib haqlı, mərdliyi bacarmaz namərdin oğlu, kimin ki başında tarazlı ağlı, ona laq etmə ki, vardan kəsibdir. Bu min üzlü dünyada nə desək ola bilər? Sarı tikən gül açıb, qızıl gül sola bilər. İndi dövrən xatalı, çoxdur əli baltalı, sərçələr də qartalı zirvədən sala bilər. Şeytan olsun ya mələk, hamısı fitnə, kələk, soxuncal da ilan tək adamı çala bilər. Üzü görüb həyatı, qeyrət alınar satın, pul verib kişi adın çox adam ala bilər. Zaman düşüb min rəngə, daha gəlmişi təngə, qoz çaqqalar pələngə qələbə çala bilər. Gireyri, yaz yazını, çək sənətin nazını, bu dünyanın sazını ancaq müdürlə çala bilər. Biri şeytan, biri insan işidir. Nə savabı, nə günahı unutma. Kainatı nizamda saxlayan var, nə axşamı, nə sabahı unutma. Hər istəyən arzusuna çatdı mı? Varı olan de arxayın yatdı mı? Qanundan kənara qoyma addımı, qanun verən patişahı unutma. Çalış nəsiyyət al faydalı sözdən. Uzaq dur həyasın itirən üzdən, qarnına qul olsan, düşərsən gözdən. Bir düşməndir, sən tamahı unutma. Bir gün ağlayarsan, bir gün gülərsən, bir gün doğulmusan, bir gün ölərsən, giləyini, nə eləsən özün bilərsən, nə ölümü, nə Allahı unutma. Mən səndən çiçəkli bahar istədim, yağdırdın başıma qarını dünya, ehtiyac içində keçdi həyatım, məndən əsirgədim varıqı dünya. Yelkənsiz gəmiyəm qəm dənizində, azmışam yolumu dərya üzündə, mənə pay göndərdim bal əvəzində, otamsız, odasız şorlu dünya. Gör neçə dərdinə gözü bağladım, sənin zülmündən bezi bağladım, haqqı, ədaləti gəzi bağladım, itirdim gözümün nuru dünya. Dərd verdim, gözlədim, dərman vermədim. Xoş keçən vaxtvədə zaman vermədin, gireyli bəylərə aman vermədin, ağlattın könlümün tarlı dünya. Bir işi görəndə ürəksiz tutma, gedəndə ərinə-ərinə getmə. Qıy vur qartal kimi dağlar titrəsin, ilan tək sürünə-sürünə getmə. Bir sözü yadıma düşür atamın, bal min il qalsa da itirmir tamın. Bir məsləksiz, əqidəsiz adamın sən çalış xeyrinə, şərinə getmə. Öz ünvanı, öz adı var hər kəsin. Qarğalar bəyənməz dağın zirvəsin. Ağlın varsa, axsaqqalsız məclisin, birinə gedinlə birinə getmə. İllər calanacaq, ilə gedəcək. Ömrün yanıq dönüb, külə gedəcək. Dünya belə yanıq, belə gedəcək, gireyli. Az düşün, dərinə getmə. Bir yaxşı ustaddan dərs al, savad al. Öyrənmək istəsən, oxu dünyada. Nadanlıq, cahillik, heyvan işidir. Bunu başa düşməz çox dünyada. Yüz il yusan, su artmaz kömürü. Qızıl olmaz, ərsən də dəmiri. Yeməklə, yatmaqla sürmə ömrü. Ölümdən betərdir yuxu dünyada. Sönüb ömrümüzün şamı gedəcək. Həyatın ləzzəti tamı gedəcək, çalış yaxşılıq et, hamı gedəcək. Kim qalb əbədi axı dünyada? Gireyli, öyünmə yoxsa hünərin. Yolu çox ağırdır sənətin, şeirin, qəlbin təmiz olar, dilin də şirin. Heç zaman çəkməsən qorxu dünyada. Bir də görüşəydik, olaydı qismət. De, harada qalmışsın, hayır ki mənim. Mən səni əlimdə şam çıraq gəzdim. Eylədim aləmi çox soraq gəzdim. Sinəmdə qəm, ürəyimdə dağ gəzdim. Ağladım həm aşkar, həm də ki xəlvət. De, harada qalmışsın, ayə ki məhəbbət. Qədrini bilmədim sənin əzəllər.
sevgi bahçasına yağlı xəzəllər, düşüb nəzərimən bütün gözəllər, oxşamır könlümü bir özgə afət, ey, harada qalmışsın, ay, ki məhəbbət. Ayrılıq odunda əriyən qaram, dilimdə nəğməsən nə qədər varam, min yol minnət edən, min yol yalvaram, əlim əllərinə yetişməz fəqət, ey, harada qalmışsın, ay, ki məhəbbət. Elə bildim, xoş günlərim daldadır, nə biləydim talih məni aldadır. Qulağım səsdədir, gözüm yoldadır, gedim mən kimlərlə bağlayım ülfət. Ey, harada qalmışsın, ay, ki məhəbbət. Onsuz da mən sana yetən deyiləm, bülbül tək nəğmələr ötən deyiləm, yolunda tükən tək bitən deyiləm, tərsinə yazıldı yazılan qismət. Ey, harada qalmışsın, ay, ki məhəbbət. İllər yaşamışam, boranlı, qışlı, ömrümün yolları kəsəhli, daşlı, gireyli bəylərəm, gözlərim yaşlı, könlümdə qalmayıb gözüm, dəyanət. Harada qalmışsan, ay, ki məhəbbət. O ürək nəyinə gərəkdir sənin? Ürəyinə daş bağlayıb gəzən qız. O ürək sinənə bir yükdür sənin, ürəyinə daş bağlayıb gəzən qız. Ömrün baharında qış gəzdirirsən, sevinçli gözlərdə yaş gəzdirirsən, sevgi əvəzində daş gəzdirirsən, ürəyinə daş bağlayıb gəzən qız. Səni sevənləri duymadın niyə? Sevgini bir kəsə qıymadın niyə? Hayf o gözlərə, o gözəlliyə, ürəyinə daş bağlayıb gəzən qız. Hər sevən insanda sədaqət olmur, hər sevginin sonu saadət olmur, daşda istək olmur, məhəbbət olmur, ürəyinə daş bağlayıb gəzən qız. Qar, boran, çoğundur qışın sevgisi, ürəyə ruh verər başın sevgisi, xoşbəxtlik gətirməz daşın sevgisi, ürəyinə daş bağlayıb gəzən qız. Baharda saralsa çiçək yazıqdır, səmtinə əsməsə külək yazıqdır, ürəyi incitmə ürək yazıqdır, ürəyinə daş bağlayıb gəzən qız. Demirəm ki, şəkəri sən zəhər eylə, zülmət bir gecəni gəl səhər eylə, birinə könül ver, bəxtəvər eylə, ürəyinə daş bağlayıb gəzən qız. Yuvasını itirən quşa dönərsən, yanağı göynədən yaşa dönərsən, axırda duyğusuz daşa dönərsən, ürəyinə daş bağlayıb gəzən qız. Kireyli bəylərin var arzuları, bəxtindən yarısı vətən qızları, heç kəsi sevmirsən, bir daş sev barı, ürəyinə daş bağlayıb gəzən qız. Qəlbimdə Allaha inam az idi, Allaha inandım səni görəndən. Gözəllik Allahın möcüzəsidir, Allaha inandım səni görəndən. Xoşu gəlib, həvəsindən yaradıb, öz nurundan, nəfəsindən yaradıb, Allah səni sevgisindən yaradıb. Allaha inandım səni görəndən. Bahar çağı, kol dibində çiçəksən, canı yanmış, niyə belə göyçəksən? Sən insan yox, göydən gələn mələksən, Allaha inandım səni görəndən. Soruşma ki, kimə, nəyə göndərib? Ya kasıba, ya da bəyə göndərib, Allah səni sevilməyə göndərib. Allaha inandım səni görəndən. Mənə gəlsin, nə ki dərdin, qadan var. Ürəyimdən getməz, səsin sədan var. İndi anladım ki, bir yaradan var. Allaha inandım səni görəndən. Gözəllik, birinci qız gülüşüdür, işvə gülüşüdür, naz gülüşüdür. Gözəllik Allahın öz bəxşişidir, Allaha inandım səni görəndən. De, kimdə var səndə olan bağışlar? Pozulmasın o bəzəklər, naxışlar, gireyli bəyləri Allah bağışlar, Allaha inandım səni görəndən. Mən dava dərmanı neylirəm, həkim? Dərdimin dəvası Şuşada qaldı. Min tabib baxsa da yaram sağalmaz, ömrümün şəfası Şuşada qaldı. Yadlar aldı dərələri, düzləri, o torpaqlar bağışlamaz bizləri, atamın, babamın ayaq izləri, anamın laylası Şuşada qaldı. Çöhrəsi saraldı çiçəyin, gülün, toyu yasa döndü obanın, elin,
Nəğmələr söyləyən neçə bülbülün dağıldı yuvası Şuşada qaldı. Günahkarlar unutmasın günahım. Bu xəlqa qəzəbi tutdu Allahın. Məzarı o tutan morla pənahın qəzəli qoşması Şuşada qaldı. Ürəyi çatladı çox sənətkarın. Daha səsi gəlmir kəmanın, tarın. Ruhu qan ağlayır xanın cabbarı. Muğammad dünyası Şuşada qaldı. O günlər bir şirin nağıldı, getdi. Millət öz yurdundan dağıldı, getdi. Topxana meşəsi dağıldı, getdi. Harayı sədası Şuşada qaldı. Tarixi yazanlar, həqiqət yazın. Yerini qış aldı, baharın, yazın. Yüz-yüz şəhid olan oğlun, qızın təzə toy libası Şuşada qaldı. Girəyli bəylərdir həsrətdən solan, torpağı yaralı, vətəni talan, bir zaman igidlər məskəni olan Əsgəran qalası Şuşada qaldı. Şuşaya boylanmaqdan gözümdən nur qalmadı. Şuşa alınacaq mənə ömür ver Allah. Qorxuram şair ömrüm ayrılığa dözməsin. Şuşa alınacaq mənə ömür ver Allah. İgidlərin azalan sanında günahkarıq. Şəhidlərin tökülən qanında günahkarıq. Gələcək nəsillərin yanında günahkarıq. Şuşa alınacaq mənə ömür ver Allah. Şuşa, Şuşa deməkdən çat-çat oldu ürəyim. Dar gündə birləşməyən bu millətə nə deyim? Qoy gedim Pənah xanın məzarına başayım. Şuşa alınacaq mənə ömür ver Allah. Əsgəran qalasının zirvəsin başını öpüm. Anaların qan tökən gözünün yaşını öpüm. Dizin-dizin sürünüm torpağın daşını öpüm. Şuşa alınacaq mənə ömür ver Allah. Bu yurdu qorumadı, öz qüvvətim, öz zorum. Xocalıda əyildi, əyilməyən qürurum. Məni vaxtsız öldürmə, ot yanar görüm. Şuşa alınacaq mənə ömür ver Allah. Vaqifin, natavanın, ölməz Üzeyir bəyin. Heykəli güllələndi, insafdır mı bu deyin. Qalx ayağa millətim, Allah olsun köməyin. Şuşa alınacaq mənə ömür ver Allah. Əlacımız ağlamaq nə amandır, nə ahdır. Xalqımızın son sözü, son əlacı silahdır. Erməniyə əyilmək, məğlub olmaq günahdır. Şuşa alınacaq mənə ömür ver Allah. Üstündə qan rəngi var, yol üstündə daşların. Yuvaları boş qalıb, nəğmə deyən quşların. Qisasını almalıyıq, biz kəsilən başların. Şuşa alınacaq mənə ömür ver Allah. Səngərdə möhkəm dursun igidimiz, mərdimiz. Əsarətdə qalmasın vətənimiz, yurdumuz. Sərkərdəmiz qoçaqdır, basılmazdır ordumuz. Şuşa alınacaq mənə ömür ver Allah. Mən Gileyli bəyərəm, qoy ucalsın avazım. Ötüşsün qarlı qışım, gülçüçək açsın yazım. Qələbə şərəfinə ay Rəşid, 5-10 kəlmə söz yazım. Şuşa alınacaq bizə ömür ver Allah. Şuşa alınacaq bizə ömür ver Allah. İnanmasan şahid çağır, sən tanrını ulu haqqı. Babəkimin haq yolunda o kəsilən qolu haqqı. Şəhidlərin ölməzliyə gedib çıxan yolu haqqı. Sülh yoluyla bitən deyil erməninin mudavası. Mən almasam, sən almasan, kim alacaq bu qisası? Təbriz gedib, Dərbənd gedib, çox çəkmişik qoşa dərdi. Şuşa kimi çiliklənsin, elə vuraq daşa dərdi. Əydi bizi yetər daha, Ağdam dərdi, Şuşa dərdi. Nə vaxtacan ölüm saçıb, qan tökəcək şər yuvası. Mən almasam, sən almasam, kim alacaq bu qisası? Zəngilanda, Qubatlıda axan çaylar, qanlar çaya döndü. Kəlbəcərdə xalqımızın toy şənliyi vaya döndü. Qələbədən surat yoxdur, güllər gəlib aya döndü. İgidlərin yolun gözlər, hələlaçın qalası. Mən almasam, sən almasam, kim alacaq bu qisası? Yatmaq bizə yaraşmıyır. Vətən oğlu, yatma, ayıl. Sənin baban Qoşgör oğlu, sənin baban Şah İsmail. Döyüşə gir, xilas olsun, qoy Füzuli, qoy Cəbrayıl. Qorxaq kimi yaşamağın 100 il, 1000 il nə mənası?
Sən almasan, mən almasan kim alacaq bu qisası? Şeytan kimi ara qatır Avropadan gələn yadlar, bizə quru vədlər verir erməniyə mükafatlar, Qarabağı qaytarmasaq babaların görü çatlar, xalq birləşib bir olmalı. Budur sözün qisası, sən almasan, mən almasan kim alacaq bu qisası? Gireyli bəylər deyir, özümüzdə günah çoxdur, özgə yurda göstik milxan millətinin gözü toxdur, Qarabağda erməninin bir qarış da yeri yoxdur. Tarixləri açıb baxsam, var sübutu, var əsası, mən almasam, sən almasam, kim alacaq bu qısası? Sənsiz quru bir nəfəsəm, sənsən canım Azərbaycan, damarımda eşkin yoxsa axmaz qanım Azərbaycan, hər tərəfin gözəllikdir, gözəlliyin göz oxşuyur, cənnət nədir, sənsən cənnət, necə qanım Azərbaycan? Şərəfinə min söz yazam, yenə azdı tərifinə, yerim, göyüm, al günəşim, kəhkəşanım Azərbaycan. Tarix boyu zaman zaman çox dözmüsən sınaqlara, döyüşlərdən qalib çıxan qəhrəmanım Azərbaycan. Təbriz, Dərbənd, Babəkimin qan süzülən cüt qoludur. Gəh dağlan, gəh ucalan xanimanım Azərbaycan. Cəllatların, yağların gözü qalıb torpağında, var devlətim aşıb daşan bir məkanım Azərbaycan. Canlı, cansız hər nəyin var, ömür boyu alt yerimiz. İbadətim, ziyarətim, dinmanım Azərbaycan. Hara getsəm, harda olsam, könlüm sənə pərvaz eylər. Ana yurdum, ilk beşiyim, son ünvanım Azərbaycan. Şair Gireyli bəylərəm, öz canıma cavab deyəm. Ömrüm, günüm, bu həyatım, əziz canım Azərbaycan. Xoş məkərim Azərbaycan, səngərlərdə güllü altda, Cəsarətlə duran əsgər, bu torpağa göz dikənin sinəsindən vuran əsgər, əsarətin zəncirini qollarından qıran əsgər, Azərbaycan şərəfinə canımızdan keçməliyik, Qarabağa gedən yolu düz döyüş başlamalıyıq. Əllərindən yerə qoyma, hazı saxla öz süngünü, yaxşı qoru sağı, solu, həm arxanı, həm də önü, hücum günü, qeydət günü, yağlarla döyüş günü, Yaradana üz çevirib, Qurana and içməliyik. Qarabağa gedən yolu biz döyüşü başlamalıyıq. Qarabağda bayram etmək xalqımıza olsun nəsib. Çox mənzilə, çox ünvana, əcəl adlı külək əsif. Xəyanətin, satqınlığın, qorxaqlığın kökün kəsif. Düşmən kimdir, qardaş kimdir, daha bəsdir, seçməliyik. Qarabağa gedən yolu biz döyüşü başlamalıyıq. Yatmaq bizə haram olsun. Torpağımız əldən gedib, neçə-neçə iqid oğul, şəhid olub, eldən gedib. Yağların pəncəsində Qarabağı xilas edib, qan tökənin başını kəsib. Biz qanını içməliyik, Qarabağa gedən yolu, biz döyüşü başmalıyıq. Gireyli bəylər də deyir, şeytanı vur, sən yıx şəri, dağlar kimi məğrur dayan, ay yurdumun mərd əskəri, körləşməsin. Kütləşməsin qılıncının qoy kəsəri, çıx səngərdən iləli ged, budur sözün müxtəsəri. Ya bu yurda sahib olub, ya burdan yurtdan qaçmalıyıq. Ya bu yurda sahib olub, ya bu yurtdan qaçmalıyıq. Qarabağa gedən yolu biz döyüşü başmalıyıq. Min ildə min dəfə qovğaya düşüb. Qəflət yuxusundan ayrılır yenə. Başına gələnlər dərs olur ona, hələ də inanmır öz gördüyünə bu millət. Düşmənin tanımır hələ. Neçə xəyanəti bağışlayıbdır. Düşmənə gül verib o daş yerinə. Ona kələk qurub şər atanlara evində yer verib qardaş yerinə. Bu millət düşmənin tanımır hələ. Başlar kəsildikcə qan dizə çıxdı. Onu keçənlərdən ibrət almadı. Kəsildi Babəkin vuran qolları kim idi günahkar yada salmadı. Bu millət düşmənin tanımır hələ. Keçdi yadəllərə Təbriz, İravan, silindi yurdunun xəritəsindən, yüz yerə bölündü can Azərbaycan, səni kim alacaq bu pəncəsindən, bu millət düşmənin tanımır yerə. Sabah daralacaq sərhədlərimiz, bugün döyüşlərə olmasa hazır, nə günə qalmışa və yazıq vətən, sənin tarixi özgələr yazır, bu millət düşmənin tanımır yerə. İmtihan günüdür, sınaq günüdür.
qeyrət savaşında kaş millət gözə, Qarabağ göz yolda xəyala dalıb, düşməni onunla durub üz-üzə, bu millət düşməni tanımır hələ. Demirəm ki, igidi oçağı yoxdur, hər oğul düşmənə ox ola bilər, bir köhlü palıqdır bu doğma deyər, xəyanat əlilə yox ola bilər, bu millət düşməni tanımır hələ. Dədəmiz qoruduqdan üzü bu yana, tarix dönə-dönə bizi sınayır, Elləri adlanan qonşularımız valla bizi bizdən yaxşı tanıyır. Bu millət düşməni tanımır hələ. İvana əl verib, Aşot birləşib, Arazdan o üzə Farslar səs eylər. Oyaq yaddaşını düşün dərindən, bu qədər anlamaq daha bəs eylər. Tanı düşmərini tanı millətim, tanı düşmərini tanı millətim. Şair könlüm, ümidimi üzməsən, qalmaz yad əllədə qalmaz Qarabağ. Allaha güvənib silah götürsək, saralıb çiçək yaşı olmaz Qarabağ. Qalmaz, yədərlərdə qalmaz Qarabağ. Oğulları pələng olsa, şir olsa, biri Babək, biri Cavanşir olsa, dar gündə birləşib millət bir olsa, yadları məskəri olmaz Qarabağ. Qalmaz, yədərlərdə qalmaz Qarabağ. Səngərində möhkəm dayana bilsək, yolunda al qana boyana bilsək, Biz onu müqəddəs bir ana bilsək, ağlayıb saçını yolmaz Qarabağ, qalmaz yədərlərdə qalmaz Qarabağ. Laçın dağlarında qanat çalmasaq, Kəlbəcərin qisasını almasaq, Ağdamı, Şuşan yada salmasaq, küsər, biz yada salmaz Qarabağ, qalmaz yədərlərdə qalmaz Qarabağ. Düşmənin üstünə yeriyə bilsək, vətənin yarasını sarıya bilsək, Hər qarış torpağını qoruya bilsək, dəf çəkir xəyala dalmaz Qarabağ. Qalmaz yədərlədə qalmaz Qarabağ. Xəncərin kəsərli tiyəsi olsaq, namərdin boynunu əyəsi olsaq, bu yurdun sahibi yəsi olsaq, gözlərə qan yaşın dolmaz Qarabağ. Qalmaz yədərlədə qalmaz Qarabağ. Ay, gireyli bəylər, unutma bunu. Çiçəkli bahardır hər qışın sonu, cəllat pəncəsindən biz alsaq onu, Əllərin qoyunda qalmaz Qarabağ, qalmaz yad əllərdə qalmaz Qarabağ. Dağları qınama, ay aşıq qardaş, dağlar həmən dağdır, biz günahkarıq. Min illərdir şah yuqarla dayanıb, dağlar həmən dağdır, biz günahkarıq. Başımız üstündə Allahımız var, demə ondan özgə pənahımız var, dağlardan da ağrı günahımız var, dağlar həmən dağdır, biz günahkarıq. Özün dərd içində yoruq gözlüyür, Həsrətlə boynunu vurub gözlüyür, min bir ümid ilə durub gözlüyür, dağlar həmən dağdır, biz günahkarıq. Dağlar dözə bilmir yurt həsrətinə, allandı düşmənin bəd niyyətinə, and olsun dağların əzəmətinə, dağlar həmən dağdır, biz günahkarıq. Torpaq bizi döyüşlərə səsləyir, qələbə güc qüvvət ağır istəyir, dağlar dağ vüqarlı oğul istəyir, dağlar həmən dağdır, biz günahkarıq. Gileyli, üzümü göz yaşım yudu. Bilmədim bu axan qandır, ya sudur, yüz yerə yozsaq da həqiqət budur. Dağlar həmən dağdır, biz günahkarıq. Demək ki, bu dünya tək laləzardır, tikan da var gül çiçəyin içində. Gözün hər gördüyün dil deyə bilmir, min dərd yatır yürəyin içində. Üzə çıxar çox yalanlar, hoqqalar, haqsızlara Allah bir gün haqq gələr. Ağılsız baş, çıxmamısan tak gələr, zibil yatar boş yeşiyin içində. Qoca dünya kədərlidir, şadlıdır, kimə zəhər, kimisinə dadlıdır. Adam var ki, erovada adlı, adam var ki, eveşiyin içində. Bu dünyada sənəti var hər kəsin, paxıllı etməsin, paxıllı eyləsin. Ağılı neyləsin, ağılı neyləsin, bir sürü dəlinin sən içində. Yol itirib, yol azmısan gireyli, çox oyunda uduzmusan gireyli, fəxri etmə ki, düz yazmısan gireyli, bir düz neylər yüz kərlər içində. Yüz dəfə təriflə alan tapılmaz, ipək ucuzlaşar bez bazarında, çaylaq daşın bəzəməklə zər olmaz, hər şey qiymətlidir öz bazarında. Haqqı danıb, yaxşı dedik yamana, işlərimiz daha qaldı gümana, aman Allah, zamana bax, zamana, şeytan vergi yığır düz bazarında.
Nə yaxşı göylərdən ələnmədi daş, nə qohum qalıbdı, nə də ki qardaş, düz çəkən tərəzi tapmasan qardaş, axtarsan dünyanın yüz bazarında. Gileyli kövrəlib ağlaya bilmir, haq da öz yerini haqlaya bilmir, şairlər başını saxlaya bilmir, nadanlar söz satır, söz bazarında. Hər ikisi bir bazarda satılır. Kömür ayrı şeydir, zər ayrı şeydir. Əslində axtarsan mayası birdir, şəbrəm ayrı şeydir, tər ayrı şeydir. Çox təndirdə, çox kündələr küt gedir. Milyonu olanlar qəbrə lüt gedir. Qanqal da bitkili, gül də bitkili, hansını dərsən dər ayrı şeydir. Ataların sözü min yol sınanıb, qanmaz dodaq düzüb qana inanıb, hər ikisi yüz çəkmək yanıb. Qatır ayrı şeydir, nər ayrı şeydir. Hakim o kəsdir ki, ədalətlidir. Heyvan var insandan sədaqətlidir. Çox qadın kişidən ləyəqətlidir. Nə olsun kişidir, ər ayrı şeydir. Dünyanı yıxmağa çalışır bəşər, haqsızlıq görəndə ürəyin düşər. Çox da ki, qardaşlıq xeyirdən şər, xeyir ayrı şeydir. Şər ayrı şeydir, ay gireyli bəylər, laf olsan bəy də. Həmişə sadə gəlsən övdə, çövbə, şeytan yerdə olur mələhə göydə, səma ayrı şeydir, yer ayrı şeydir. Haqqı soraqlama, haq nə gəzir ki, haq da ədalət də pulla ölçülür. Pulla döyülür insanın qəlbi, qüdrət də, qüvvət də pulla ölçülür. Dilində əzbər də hər bir bəşərin, pul yaraşır xeyrin, şərin, puldur bu dünyada hər şeydən şirin, dostluq da, ülfət də pulla ölçülür. Puldur şeytan kimi qəlblərə girən, puldur sarayları hördürən, hörən, pul olmayana kimdə qız verən, sevgi, məhəbbət də pulla ölçülür. Hökmü pul verən hər bir dövlətdə pulla bağışlanır çox cinayət də, pulun şah olduğu bir məmləkətdə namus da, qeyrət də pulla ölçülür. Verməsən rüşvəti, verməsən payı, sənə arxa durub kim olar dayı? Yaxşı insanların azalıb sayı, xətir də, hörmət də pulla ölçülür. Gileyli bəylərəm, axır göz yaşım, haqqı gəzə-gəzə arardı başım, sənət gözdən düşüb, əziz qardaşım, şeir də, sənət də pulla ölçülür. Dəryada üzməyi bacarmayanlar dayazı təriflər, dərinə söyər. Əslindən kökünə xarab olanlar birinə şərə atar, birinə söyər. Fərqi çoxdur, zəhərlə boğulun, söz qalan insanlar siz də sağ olun. Evlər yıxan xəbərçinin çoğunun millət atasının gönlə söhər. Cəzası çəkilər hər bir günahın, istərsən ökərin, istərsən şahın. Şeytandan törüyən göy Allahın ocağını söndürər, birinə söhər. Ay gileyli bəylər, haqqı yaz bacar. Yalan söz başına mülü oyun açar. Kişinin axmağı evindən qaçar, qadın quduranda ərinə söhər. Gəlib tapdı məni 50 yaşında, dəli eləyəcək bu sevgi məni. Ömrüm payızında, ömrüm dışında dəli eləyəcək bu sevgi məni. Açılan çiçəkdir, güldü bu sevgi, kədəri qəlbimdən sildi bu sevgi. Ömrümə qəfildən gəldi bu sevgi, dəli eləyəcək bu sevgi məni. Tapılmaz dərdimə dərman qorxuram, çəkilməz yolundan duman qorxuram, mən dəli olmaqdan yaman qorxuram, dəli eləyəcək bu sevgi məni. Bu belə dünyadır, belə həyatdır, kimə çiçək verdi, kimə daş atdı, dəlilər içində bir dəli artdı, dəli eləyəcək bu sevgi məni. Gileyli bəylərin min həsrəti var, sevgini anlamaz ölü olanlar, məni başa düşər dəli olanlar, dəli eləyəcək bu sevgi məni. Vətəni sevməyən, eli sevməyən, anadan doğulma dəlidir məncə. Onu həm ucaldan, həm də alçaldan insanın danışan dilidir məncə. Yuxudan o başdan durmayan bir kəs, zəhmətlə dağları yarmayan bir kəs, yaratmayan bir kəs, durmayan bir kəs, gözləri baxsa da ölürdü məncə. Haqqın düşmənidir çıraq söndürən, uduzar zalimin taxta mindirən, neçə xeyir şişərə döndürən, döndürən şeytanın
xantökər əridir məncə. Çətin ki, ağa, çətin ki, açılar bir də solanlar. Qayıtmaz torpağın altında qalanlar, özgənin payına şərik olanlar, insan adlansa da zəlidir məncə. Gireyli, yansa da odlar içində, çalış ki, əyilmə yadlar içində, müqəddəs insanlar adlar içində, İmsi Həzrət əlidir məncə. Hələnin bir sənəti var, demə hanı usta olur. Qartan uca zirvələrdə, sərcək onda köstə olur. Nadan bilməz, yoxdur fayda, hörmət etmə dünya boyda. Müğəllinin fikri toyda, mollanıki yaslı olur. Əzrailin gülləsi var, ömrün iki pilləsi var. Zamanların şilləsi var, möhkəm olur, aslay olur. Gileyli gördüyün yazar, namərd düzü tərsə yozar. Dez dost arasın, şeytan pozar, demə, demə dost olur. Göstərsə də min möcüzə, nadan bizik, çatmır bizə. Əməli ilə gözümüzə, milyon inşallah görülür. Yüksəklərdən yüksək odur, doğru odur, gerçək odur. Şübhələrdən əl çək, odur, sübut Quranda görülür. Öz şirin bar ağacın bağında bağban tanıyır. Necə bülbül səsini bağlı gülüstan tanıyır? Mələk qəlbi insanlar var, yamanlığı bacarmayır. Yamanlıq gedən yürüdü, ancaq şeytan tanıyır. Düz oxuyur, səhv oxuyur, çoxları bilməz bunu. Ən yaxşı xanəndəni yaxşı qəzərxan tanıyır. Leyla'ya məcunla nadanlar əfsanə deyərlər. Bu aşiqi məşhuru hər səbəl insan tanıyır. Qara keşiş vermədi əslini yazıq kələmə. Günahkarın kim olduğunu bu insanlar tanıyır. Odlar diyarımızın bənzəri yoxdur dünyada. Bu qədim məmləkəti köbəyə cəhan tanıyır. Yaxşı şairlərin tərifə yox ehtiyacı. Kimlə yazır, kimlə pozur? Millət çoxdan tanıyır. Qol ustadlar bağışlasın. Bu sadə sözlər ilə Gireyli bəyləri Azərbaycan var.